uşağı olsun deyə bir müalicə varmı? Müalicə edirsinizmi? O qədər eşidirik bu sualı. Həm gələn xəstələrdən eşidirik, həm Instagram səhifəmizdən yazırlar, WhatsApp-a yazırlar. Hətta pasientlər olub məndə gəlirlər ki, doktor, 3 ildir, 5 ildir oğlan uşağı olsun deyə müalicə alıram. 5000 manata yaxın, 6000 manata yaxın pul tökmüşəm bütün müalicələrə, amma oğlum olmur. Valla, belə müalicələri hansı həkimlər, kim verir, mən bilmirəm, əgər onlar doğrudan da həkimdilərsə və sırf oğlan uşağı olsun deyə müalicə yazıb bu şəkildə insanları, yəni qandırırlarsa deyim, aldadırlarsa da deməyim də, bu şəkildə insanları yönəldirlərsə deyəcək sözüm yoxdur yəni. Amma sizin üçün bu mövzunu hazırladım ki, bəlkə bir yenə də faydası olar. Yəni, oğlan uşağı üçün hesablamalar yetmədi, cinsiyyət hesablamaları, oğlan uşağı olsun deyə filan qidanı ye, belə yatma elə yat, sol tərəfdən oğlan gəlir, sağ tərəfdən güya qız gəlir, ultrasəs müayinələri və s. və ilaxırlar. Bütün bunlar yetmədi. Bir də bunun üzərindən oğlan uşağı üçün müalicələr də var imiş, bunu yazanlar da var imiş. Dəyərli xanımlar, dəyərli qadınlar, cütlüklər, ailələr, qaynanalar, baldızlar, hər birinizə müraciət edirəm. Oğlan uşağı olsun deyə xüsusi bir müalicə, oğlan uşağı olsun deyə hesablama, oğlan uşağı olsun deyə hər hansı bir yeməyi yemək və yaxud da nə cürsə, belə deyək, uzanmaq, yatmaq, oğlan uşağı olsun deyə sağ-sol tərəfdən ovulyasiyanı və s. izləmək kimi üsullar yoxdur. Bunlar hamısı boş şeylərdir. Bunlar hamısı sadəcə bir fırıldaqdır və aldanmayın bu şeylərə. Xüsusən də müalicələrə pul tökənlər, o pulunuzu yığın, əksinə faydalı bir müayinəyə, faydalı bir testə sərf edin. Dünyanın heç bir yerində, heç bir normal ölkədə deyək, belə müalicələr, belə şeylər tətbiq edilmir. Yenə də nə qədər desək, əlbəttə ki, azdır. Yenə də kimsə bunun ardından bir sual yazacaq, kimsə bir rəy yazacaq ki, mən hesabladım, qız oldu, mən hesabladım, oğlan oldu. Bu sadəcə bir təsadüfdür. Bunların heç birinin elmə əsası yoxdur və vaxtınızı bu cür boş-boş şeylərlə keçirməyin. Allah hansı övladı verirsə də, qız verirsə də, oğlan verirsə də, sağlam, xeyirli bir övlad nəsib etsin hər birinizə. Əlbəttə, kiminsə oğlan və yaxud da qız istəmə haqqını biz ala bilmərik. Bu, normal bir hissdir. Qızı olan oğul istəyə bilər, oğlu olan qız istəyə bilər. Amma mən düşünürəm ki, ən əsası yenə də Tanrıdan sağlam övlad istəmək və xeyirli övlad istəməkdir. Ən əsası budur. Yəni, mən elə düşünürəm, mənə elə gəlir ki, əksər sağlam düşüncəli insanlar da belə düşünür. Yenə əlbəttə ki, oğlan istəyən hər kəsə oğlan qismət olsun arzu edirəm. Qız istəyəndə hər kəsə qız qismət olsun. Amma ondan ötürü özünüzü oda közə vurub, bu cür boş-boş işlərlə məşğul olub, boş-boş işlərə də pul tökməyin.